Rusiya Ukraynadakı fransalı təlimçilərə hədəfə almağa hazırdır. Kremlinin sözcüsü Dmitri Peskov Fransa hərbçilərinin tezliklə Ukraynaya göndəriləcəyi ilə bağlı bu açıqlamanı verib. O, milliyyətindən asılı olmayaraq Ukrayna ordusuna təlim keçənlərin toxunulmaz olmadığını vurğulayıb. Fransa mediasının məlumatına görə isə bu həftə Ukraynalı həmkarı Volodimir Zelenski ilə görüşməyə hazırlaşan Fransa prezidenti Emmanuel Macron koalisiya ölkələrindən kiçik bir hərbçi qrupunun təlim keçmək üçün Kiyevə göndəriləcəyini elan edəcək.